Kanala abone olmağı və bildirişlər açmağı unutma. Ana top. Aynen ana kap. Davay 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 cycle davay səni babam pas ki. Loq, loq, loq elə buna bax o birsinə bax. Xiyara bax. Xiyara bax. Sənlə yan yana heç bax maşın sürmərəm. Ay la dayan da ya qoyma qoyma aparır qoyma. Ay ay öz kapıma sağacağım götürüyorum. Ben götümden vurma. Davay davay yapar onu. Ay bunlar bile nitro yoktu ki çıkımdan gaz verin. Ama şarikler üstünden tullan ki nitro gelsin de sana. Sen öl sen öl. Davay davay davay. Hemen götümden koyuyorlar diye maşını süremiyorum. Lohan ben! Sen öl lohan ben! Davay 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 tete! Aaaa! Atımına gelirler abi seni! Dino köşkü s**k! Oy bre ne korudun? Oy bre vurdun s**k! Vurdun! Akula akula! Yaşa! Bir tane görüntüler geldim. Hova! Davay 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 davay. Babat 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 babat. Ne loh momenti dala. Ay bile indi mən eyni şey elədim. Epic fail. Ortala ortala mı kır? Qaşay vur. Topu qapıdan çıxar. Bıraksam girirdi. Loh. Ya bu kim? Senin gazeline gül kimi getirdin. Davay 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 davay. Kimin klavyatı? Klavyatörle ile bastım cüci düğmen arkadan. Ya tötenin zaten çektiğim. Biz hem ne yardıma çıktı? Biz hem... Ooo! Davay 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 davay! Aaaa! Hayal bile çıkardım lan tullanan vardım. Sokurdum kapıya. Oh, oh, oh. Düz de tullandıram kırağa çetir. Eğri de tullandıram kırağa çetir. Bu top da bak kapıya çetir sen benimle. Kaş. Soktum ha. Girdi. Girdi. Ahır ki. Buna bak. Girdi. Buna bak. Buna bak. Topun dalınca kaçıram ki girdiyse birden tullandıram. Sayılıyor lan benim gözü zaten benim. Noob olduğumuz buradan bilinir. Niye noobluğu ya? Bura taktik hareket idi o. İçimiz de bir yerde talazani. Allah taktik hareketti. Ama gördün topu başımda vurdum oynattım bir defa. Məqsəd oydu da burad. Tepende çiliysen topu. Çiləməkdi məqsəd. Davay. Ortalayıram ortalayıram ortalayıram. Davay tete. Uzun burada. Qəşək. Tam qəşək. İstərindədir. Baba. Çəkdin, çəkdin, çəkdin. Gör harda, nəsin təbək. Qəşək. Qəşək. Oğulsan, bilə, qoydun. Qarpızlandım. Gəl, gəl, gəl. Bilə, bağışda burad. Sənin gəzəlinə. Sən öl özümüzə qol vurdum. Ona bax, ona bax, ona bax, ona bax, ona bax. Əl vurma mənmişdir. Ay belə. Zoram, yə. Yoxdur, prosan, pro. Pro. Mən üçün qapı fərqi yoxdur, burad. Əsas odur, vurun. Qorudum, save belə. Aşının kabağıyla dağını sen sanırım. Yerim ben bir toptan. Yerim bir toptan uzaklaşır. Gelen gelenin. Kaş girmedi. O top girmedi. Yok ortada kalktı tullandı. Bla. Uhuhuhuhuhu. Ama kreslodan atlandım ya özüm.
Elə bil özüm kəllə vurdum topa. Ay, mən eləcə də o yubiletimizdədir. Yox, loq qoyanmadı. Ay, septim imkan verir, görürüm, çək, görürüm. Davay, da ortaya atıram topu, gedin. Center ball, bləd. Qəşək. Tete, biz oyunları səhv salmışıq, World of Tanks'a. Allah haqqı, bizimki odur. Davay, da da xıyana bax, Tete'yə bax, da bax. Sən girəm mən, ağzımdan gəlmək istəyirəm, götümü əldən verirəm. Xıyana bax, o cür topu qaçdı. Yəni, mən otağı harada görürəm, otaqda adamlar sayısını. Aşağıda, aşağıda. Aşağıda harda? 4 3 nəfər görürəm burada. 4 nəfər. Hə. Blə. Bayaqdan özümü saymıram. Deyirəm 4 nəfər idi, 5-ci. Gördüm. Ay, blinka tutdu. Kimdir mənim götümdən qoyub orada qoymur keç eləyəm. Kimdir mənim götümü rahat baxın. Mənim götümlə işiniz olmasın. Davay Tete, xiyar hardasın? Harda o ***n? Hadi bu... Gece narahat çetifte da. Patladığın için benzinini kurtardım. Xiyar razvarot ver. Bla! Ha yok, kaytardım he. Ne pis fırlandırız hala. Davay Tete, sen gazerdin. Geldi, hara geldin, hara geldin. Dırt, dırt. Kimse dert oldu. Bir tane sual verir. Maşının vidi sürətə veya idarəyə necəsə təsir edir? Aha, hitbox var. Ayrı ayrı hitboxlar var. Oy bilə girdi. Bəs sürətə? Sürətə də. Sürətə də var təsiri. Şey, ayrı dinamika söhbəti var. Kim durdu fizikan bilmədiyim terminlərini səsləndirən? Naik başı ayır. Sayko sənə dərs keçir deyəsən fizikadan. Abla biz ikinci qrupuq, bizə coğrafiyadan gəlir. Coğrafiya. Momotomba Arisabata Xomulko. Papakatapetl. Papakatapetl. Tegedikanın şeyləri hamısı. Ay bilə. Ala düz vururduq da nə, ala bilə, səhv salmışam qapıları. Bir oyunda TT-ni vurub öldürməsəm. Nə xırıldamalıydı? Hardasan ola? Hardasan? Gəl bura. Gəl bura, gəl bura, gəl bura. Oturdum qapının içində. Ola! Qol vurmaq barəsində partlatdım. Mına, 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 mına. Burad, sən məni orada partlatmasaydın, mən bir pox eləyəsiydim, uduzasıydıq. Həvəslə gözləyirdim. Tak işte, sağ ol. Partlatacağım səni. Bizim topda çək dıxırana dıxırana gəlib gəlmiş. Ola, ola, ola. Topun kapı üçün işini atma. Ola. Ben gedim mənə qoyuruyum. Ney? Asisti gördünüz bulatsız. Asisti yok gelen gelen. Buna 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 buna. Buna buna buna. Buna bak. Hoba. Asisten başka şey. Kanana bak. Onun itenenler kolay kolay girdi. Ana topa. Ha tamam. Girmeyecek bak. Tabii ki girmeyecek. Güzel. Tararara. Bak ondan da karak. Sen əzətəm onun özü gəlib girmiş qapıya. Vay bilə. Ay nə baş verir? Ha öpürəm. Heç nə. Allah bilir. Xiyara bax. Topanı. Ala məni yox. Maş topu sal şeyə.